Ölkəmizdə koronavirus pandemiyası ilə bağlı müsbət tendensiya davam edir. Virusa yoluxanların sayı günbəgün azalır. Bugün ölkəmizdə koronavirus infeksiyasına 193 yeni yoluxma faktı qeydə alınıb, 492 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri pozitiv çıxan 3 nəfər vəfat edib. İndiyədək ölkəmizdə ümumilikdə 33103 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 28840 nəfər müalicə olunaraq sağalıb, 476 nəfər vəfat edib, 3787 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 7883, ötən müddət ərzində isə ümumilikdə 759129 test aparılıb.